Cənub Mirvarisi adlandırılan Lənkəran şəhərində bir kənd var ki, o kənd Ləvəngisi çayı Azərbaycanda ilk dəfə əkildiyi yer olan Hallabongu ilə yox, 2012-ci ildən orada məskunlaşan türküləri ilə tanınır. Hətta el arasında bura türkülər kəndi də deyilir. Bəli, bəli, düz eşitdiniz, türkülər kəndi. Söhbət Lənkəran rayonunun Sütəmurdov kəndindən gedir. Kənd sakinlərinin verilişimizin qaynar xəttinə daxil olan müraciətləri əsasında problemin növbəti dayanacağı elə sözü gedən o ünvan oldu. Bu yolda bizi həmin o deyilən ünvana aparır. Gördüyünüz bu kənddə bəlkə də 100-dən çox tülkü var. Kənd sakinləri hər gecə məhəllədə, həyətlərdə pusqu qurur, gecə növbəsindən çıxırlar ki, tülküləri tuta bilsinlər. Amma bu əziyyətləri də hədər gedir. Tülkülər ələ keçmir. Hətta sakinlər öz aralarında tülküləri tutmaq üstündə mərcə də giriblər. Atalarımız da elə burada deyib, tülkünün meydanda nə işi var ki, dərsinə də qiymət qoysunlar. Mən gələn günün ayın birindən mən bu tülkülərin əlindən nə həyata keçə bilirəm, nə bir şey elə bilirəm, nə evin dalına keçə bilirəm. Hava qaralmamış buranı hələ bir ki, duman alır. Heç kim bütün o tərəfə qaçır, bu tərəfə. Bugün səhər saat 11-də qaynımın həyətində kolonkanın dalından gördüm bir dənə rıcı, qırmızı rəngində quyruq dalınca da bir dənə balaca bala. Qaçdı bu tərəfə. Mən qorxumdan yuxarı necə qaçmışam, mənim tənziyim var, mənim şəkərim var. Nəvəm qoydu, qaçdı, qalmadı. Mən dedi, qorxuram. Həyata düşməyə mümkündür. Folklorda da tülkü hiləgərliyin, ağıl və fərasətin rəmzidir. Bəlkə də elə bu səbəbdən qəsəbə sakinləri üçün tülküləri tutmaq müşkülə çevrilib. Müsahiblərim deyir ki, axşam saat 9-dan sonra küçəyə çıxmaq mümkünsüzdür. Yırtıcıların ev heyvanlarına zərər vurması az imiş kimi, artıq uşaqlara da hücum etməyə başlayıblar. Əlbəttə ki, uşaq nağılları və cizgi filmlərinin təsiri ilə təsəvvürümüzdə formalaşan tülküləri real həyat tərzində ayırmağa dəyər. Əks halda qəsəbə sakinlərinin qarşılaşacağı nəticələr ağır ola bilər. Tülkü bu məhəllədə olduqca çoxdur. Günün günorta vaxtı da gəzirlər, insanlardan qorxuları yoxdur. Uşaqlarımız həyətə düşə bilmirlər, gəzə bilmirlər. 5 dənə, 6 dənə tülkü bir dənə kümün üstündə gəzirlər, heç səhsizdən də qorxmurlar. Heyvanatlarımızı, toğlarımızı, cüzələrimizi də daşıyıblar. Nəvəm həyətə düşmüşdü. Əgər bir az gec ayılsaydım, nəvəmi götürüb qaçardı. Allaha and olsun deyirəm. Mənim pilləkanım üstə oturmuşdu. Qapını açdım, bir də gördüm, div boyda bir dənə tülkü oturub pilləkanım üstə. Yayın istisində mən pəncərələri, qapıları bağlayıram, qapılayıram. Deyirəm, içəri güməyəcək. Qorxumdan bağlayıram qapı pəncərəni. Ərazidə çəkiliş apardığımız zaman bir saylı regional ekologiya və təbii sərvətlər idarəsinin müfəttişləri tərəfindən əraziyə baxış keçirildi. Sakinlərin şikayətləri dinlənildi. Problemin aradan qaldırılması üçün elə yerindəcə akt tərtib olundu. Mahir ovçuluq tərəfindən tutula bilər, əks halda ovlanıla bilər. Yəni sakinləri narahat etməsin, zərərsizləşdirilsin. Və yaxud yerli icra nümayəndəsi, yerli bələdiyyə tərəfindən fit səsləri, havaya atəş açmaq səsləri, hər hansı bir səs gücləndiricidən, qurğulardan istifadə etməklə çaqqal və tülküləri bu ərazidən uzaqlaşdırmaq mümkün olar. Lənkəran rayonunda hökm sürən bu problemi Ekologiya və Təbii Sərvətlər Nazirliyinə də çatdırdıq. Nazirliyin Dövlət Ekoloji Təhlükəsizliyi Xidmətindən söz gedən məsələ ilə bağlı peşəkar ovçulardan və Regional Ekologiya və Təbii Sərvətlər İdarəsinin əməkdaşlarından ibarət qrup yaradıldığını və qrup tərəfindən hazırda ərazidə reydlər keçirildiyini bildirdilər. Onu da qeyd etdilər ki, ayrı-ayrı yırtıcı heyvan növləri insan həyatına təhlükə yaradarsa, yəni onun üzərinə hücum edərsə, son zərurət halında onlar vurularaq sayları tənzimlənə bilər. Sütəmurdov kəndinə gəldikdə isə bu kənd yaşamaq üçün ideal bir məkandır. Yəni infrastruktur cəhətdən heç bir problemi yoxdur. Kəndin yeganə problemi tülkülərdir ki, artıq onunla bağlı ərazidə reydlər keçirilir.